yekunlaşdırışımız o vaxta çıxdı. Elinara dedi ki, metronla gedək, maşınla gitməkdə işim var. Ondan sonra sonucu ne işim var? Dedik ki, kısara çıxanda görəsin. Kısara çıxanda oradaydı, bizi administratı da çıxdı. Bunu da başlı dedik ki, metron ağzına kadar orada görüşmeye de. Biz de administratı dedik ki, o kadar da görürüz. Çünkü hedef olsun gelmiş, bizim arayıkta dedik de gelip geçir. Gelip orada dedik ki, ben 1000 mahtı şok edeceğim, ben cümlümde 10 bin pulum var. Ve ben de elinara baksın orada. Biz administratör cihazı vermedi, stoluna baktım, bıçakla benimle danıştı, böyle böyle ki, ben üstümde bu kadar pulum var, ben evvelde işlerden meşgul olmuşam, elinara göre el işlerimi zorlaştım, indi təzədən işime qayıtmışam. Ben dedim ki, benim bıçakla danışma sözüm varsa belə deyilim, benim bıçakla danışma, hədə qorxu gəlsin mən. Ondan sonra çıxıb qaçanda kadrodamızın yoldaşı da, belə deyim, tutub gətirmişim. Tutular gətirdilər, oturdu, bir dənə dostu vardı, belə tanımıram, çəkən kalıcı olan idi. Ona. Oturdular və dedi pulu ver, otu vericinə dedi pulu ver, kutusunda pulu ver. Belə fikrimizə görə başa düşdük ki, bu gəlmiş sonra yekəcək, həmən günümüzdə meyxana var, dediyimiz kabinetdə ya da yəni səs bulunur burada. Çağ vurub getmək işi var, elinara. Olmayan oldu çox kutusu, ondan baxdım və elinara için gəlmədi. Neçə dəfə də hədə qorxu gəlmişdi ki, mən elinara ilə şey öldürəcəm, qayda çaxlayacağım. Elinara ilə öldürəcəm, qayda çaxlayacağım. Yani bunlar deyilmişdi bizə. Administratımız için səbərdar da ki, biraz ehtiyatlı olun. İştahlarımızı dəyişdik. Mən 5-də gəlirdim. Elinara 3-də gəlirdi. Oldu 4-də, ikimiz də 4-də saldı, 4-də gəldi. Bir neçə dəfə metronun arasında gördüm. Yaxınlaşdım ki, nə durdu sanırı bizi izləyirsən. Mənə qayıtdı ki, Elinara sənlə qalır, dedim, hə, mənlə qalır. Mənə qayıtdı ki, mənə vuracaqsa, nə üstümə gəlir. Hə, üstündən 3 gün keçəndən sonra bəs Elinara bizə xadim işdən çıxandan sonra olan bunu görüb daha doğrusu telefonla danışırlar. Çünki Elinara onunla görüşüb ki, məndən əl çək, uzaqlaş, bəs istəmirəm səni. Bu da dedi ki, məsələn, paltarımı belə atdım elədim. Dedi ki, oğul keçənləri yadıma salma, məndən uzaq ol, inşallah özə yapmayaş. Bildiyimə görə də əvvəllər bir istədiyi qızla olub, sevgisi olub, onu əldə açıq olub. Çünki özə Elinaraya göstərib ki, telefonu çəkib ki, mən istədiyim qızla əldə açıq olub. Tamam, sağ olun. O şimdi gittik 3 metro. 3 metroda gittik. Danışa danışa normal sırada 50-50 içimiz verdik. Bizim məhləyi ağzı bu blokun qabağında. Mən biraz haqsa bir 6-7 metr uzağam. Onlar arada durdular, sağollaşdılar. Ama eşitli bunda nə deyirdi? Doğru keçən şeydə dedi ki, söhüşsü Elinara da söhüş verir. Elinara ona dedi ki, məndən uzaq ol. Dedi ki, gəl barışa. Elinara qayıtdı ona bir şey dedi ki, sən nə vaxt adam olarsansa, mən sənə barışaram. Bəlkə. Bu qayıtdı ki, bəlkə dedi, onlar bizi sən bir dəfə qucaqlayıb, bir dəfə qucaqladıq, ayrıldıq. Haradasa biz gəlib ondan bir 10 metr qucaqlanışandan sonra arxadan Elinara səsini eşitdim və arxadan ona bıçaq soxdu. Babada soxdu və mən bıçağı əlinə almaq istəyim, belə kömək eləmək istəyəndə bıçağı təsəsindən tutdu, mənə belə belə eləmişdi, mən qolunu vermişdim. Bir belə ötüb keçmişdi bıçaq mənlə, belə ki, gəl qolma. O qışqırı, məsələn, üçün binadan çıxdılar, baxdılar, bildir. Köməyə uşaq gələndə, bu gördü ki, artıq uşaq köməyə gəlir, bıçağı özünə soxdu, o zaman bir də qan da çıxmadı dinlə. Amma inləri çox bıçaq dəydiyinin qan çıxmışdı və qonuşlar ki, oradan prostina, prostina dəstəmal yazı atsalar da bir qanı çıxır çıxır.